İranın səhər kanalı 24 saat Azərbaycana hədiyən yardırır. 1 dəqiqəlik, 2 dəqiqəlik, 30 saniyəlik videoları da ayrıca paylaşaraq Azərbaycanın ayrı-ayrı vəzifəli şəxslərini, prezidenti, müxtəlif qurumların rəhbərlərini, parlamenti, parlamentin üzvlərini, siyasi partiya rəhbərlərini, media rəhbərlərini, vətəndaş cəmiyyətinin nümayəndələrini, hər kəsə ayrı-ayrılıqda hədəfə alırlar və onlara da müəyyən qədər baxışlar da olur. Amma onlar da həm də peyikdən yayıldığına görə daha çox insana fikirlərini çatdıra bilirlər. Və onlar da orada çox belə həssas məqamlara toxunub Azərbaycan əhalisinin başını qarışdırmaq istəyirlər. Onların bu təbliğatına davam gətirmək üçün bizim də məhz Bakıdan yayımlanan 24 saat fəaliyyət göstərən televiziya kanalına ehtiyacımız var. Bu mövcud kanallardan biri, mövcud internet kanallarından biri və yaxud hər hansı bir medianın tərkibində yaradılan, ayrılıqda yaradılan bir media kanalı ola bilər ki, bu da həm peyikdən yayımlansın, həm də ki, internet üzərindən yayımlansın. Mən bunu çox vacib bir addım hesab edirəm. Hətta belə bir gün belə gecikməyimiz İrana təbliğatda uduzmağımız anlamına gəlir.